Hər vaxtınız xeyir, Real İnterviyo efirdədir. Son günlər ölkə ərazisində koronavirusa yoluxanların sayında artım müşahidə olunur. Virusun artım tempi yenidən niyə sürətlə yayılır? Buna hansı amillər səbəb oldu? Ən əsas isə növbəti dalğa ola bilərmi? Mövzunu təbibin tabiliyində olan Elmi Tədqiqat Tibbi Profilaktika İnstitutunun direktoru, tibb elmləri doktoru, professor Adil Allahverdiyevlə birlikdə davam etdirəcəyik. Xoş gördük Adil müəllim. Sağ olun, xoş gördük. Adil müəllim, niyə birdən-birə belə artım baş verməyə başlayır? Tamam, biraz artma var, amma bunu çox da böyük bir yəni rəqəmlə ifadə etməyəlim. Amma digər tərəfdən əgər artırsa və ya da bundan sonra arta bilirsə də ki, bunun müxtəlif səbəbləri ola bilər. Səbəblər içərisində birisi təbii ki, insanlarımızın nə zamandan etibarən artıq bu yumuşatma işləmləriylə bağlı olaraq insanlarımızda biraz özünə arxalanma ola bilər. Yəni artıq bildiyiniz kimi bəzi kafeteriyalar vesairelerin açılması, yaş xidmətlərinin açılması, insanların toplum olarak o yerlerde gitmesi, görünmesi ve maskaya olan münasibetin de bu yerlerde biraz daha da yani sık şekilde istifade edilmemesi vesairesi rol oynayabilir. Ama diğer taraftan başka ülkelerde ve aynı zamanda Türkiye'de bildiğiniz gibi bu virüslerin mutasyona maruz kalmış bir ştamları daha geniş şekilde yayılmakta devam edir ki, bunun da əsas səbəblərindən birisi bu mutasyona uğramış virusların bildiğimiz COVID-19'un normal ştamından farklı olarak daha sürətlə yayılma xüsusiyyətinə sahib olmasıdır. Ancaq Azərbaycanda bu sahədə aparılan tədqiqatlar hələ ki ölkəmizdə elə bir mutasyona məruz qalmış virusun olduğunu göstərmir. Ola bilər ki, hər hansı bir zaman daxil ola bilər, amma hazırda görünmür. Ona görə də bizdə indi görünən bu xəstəlik sayısının artmasını çox da yəni böyütməyəlim. Bir artış vardır. Sadəcə diqqət etməmizi və bunun mütləq hər bir vətəndaşımız tərəfindən buna qayğı göstərməsini diqqət etməmiz lazımdır ki, təkrar yenidən biz bu yəni sıx tədbirlərin görülməsinə getməyəlim. Ümumiyyətlə qapanmalar gözlənilə bilərmi? Nə qədər bu infeksiya var dünyada, nə qədər bu pandemiya davam etməkdədir, təbii ki, zaman-zaman periodik olaraq gözləmək ola bilər. Amma hazırda bu mütləqə olacaqdırmı, olmayacaqdır, onu söyləmək çətindir. Onu zaman göstərəcək, onu yenə də insanlarımızın tələb olunan tələblərə necə riayət etməsi də rol oynayacaqdır. Digər yandan isə, bildiyiniz kimi ölkəmizdə vaksinizasiya tədbirləri müvəffəqiyyətlə davam etməkdədir. Artıq ikinci vaksinizasiya getmiş olur ki, və vaksinizasiya olan şəxslərin də sayısı artması, eyni zamanda bu xəstəliyin də ağır getməsinin də azalmasına və eyni zamanda olsun ki, xəstəliyin də yayılmasının azalmasında mühüm rol oynayacaqdır. Vaksinlərdən söz düşmüşkən, hal-hazırda ölkədə vəziyyət necədir bu vaksinlərlə bağlı? Ölkədə vaksinlərlə bağlı əvvələ görə daha yaxşıdır. Ona görə ki, yəni vaksinizasiya başlama aşamasında, yəni necə ki, əvvələr COVID-19 deyilən bir infeksiya yoxdur. İnsanlar var idisə, sonra vaksin də ortaya çıxandan sonra bəlli bir qruplar bu tədbirə qarşı çıxış etməyə başladılar. Yəni, bu vaksinin təhlükəli olduğunu, yəni, kim vaksinizasiya olacaqdır, onlarda müxtəlif xəstəliklər meydana gəlməsinə, kimi müxtəlif səbəblər ortaya gətirdilər. Ancaq zaman göstərdi ki, artıq insanlarımız bunun da necə COVID-19'un yalan olduğu, COVID-19'un yalan olması ilə bağlı fikir və düşüncələrin tamamən əsasız olduğunu gördükləri kimi, eyni zamanda ölkəmizdə tətbiq edilən vaksinlərin də çox keyfiyyətli və eyni zamanda önləyici bir xüsusiyyətə sahib olduğunu başa düşdülər. Ona görə insanlarımız indi çox könüllü bir şəkildə hər kəs vaksinizasiya olmaq istəyir və hər keçən gündə vaksinizasiya olanların sayısı gedərək artmaqdadır. Artıq bildiyiniz kimi vaksinizasiyanın ikinci aşaması həyata keçirilir. Bu ikinci aşama nəyə görədir? Yəni ki, onun fərqi nədədir? Bilirsiniz, ikinci aşamanın bunun biraz əsas səbəblərindən birisi, birinci vaksinizasiya verərkən biz vücudumuza nə veririk? Vücudumuza həmin COVID-19 virusun öldürülmüş formasını, yəni öldürülmüş bir viruslar və yaxud da ondan parçaları vücudumuza verilir. Vücudumuzun immun sistem hüceyrələrini oyandırmaq üçün ki, bax, belə bir infeksiya vücuda daxil olursa ki, immun sistem hüceyrələrimiz aktivləşsin, həmin infeksiyanı ortadan qaldırmış olsun. Birinci vaksinizasiyada əslində biz vücuda verdiyimiz vaksinlə, yəni öldürülmüş viruslarla immun sistem hüceyrələrimizə onu tanıtmış oluruq. Deyirik ki, əgər vücuda böyle bir
infeksiya daxil olursa, siz mütləqa ona necə bir aktiv şəkildə cavab verməlisiniz. İkinci vaksinizasiyanı apararkən, birincində tanıtmış oluruq, ikincini verərkən artıq immun hüceyrələr birincində tanıdıqları üçün daha aktiv şəkildə hərəkətə keçirlər. Və böyləcə də immun sistem hüceyrələri tam aktiv hala keçərək, vücuda daxil ola biləcək hər hansı bir infeksiyonun qarşısını almaq üçün bütün fəaliyyətlərini yüksək səviyyədə yerinə yetirmiş olurlar. Aha. Yəni, bunlara nə deməkdir? Bunlar, deyəlim ki, ən çox, deyəlim ki, vücudumuzdakı B limfositlər tərəfindən antisintişlərin sintezlənməsidir, makrofajlar tərəfindən, deyəlim, interferonun sintezlənməsidir. Bu kimi faktorlardır ki, hansı COVID virusunun ortadan qaldırmasında önəmli rol oynayırlar. Bəs bu istifadə etdiyimiz vaksinin effektivliyi ümumiyyətlə qane edici, deyilmi? Bəli, bildiyiniz kimi, vaksinizasiya, yəni bu vaksinlər ortaya gəldikdən sonra, əgər, deyəlim ki, bu işin başında yüzlərlə ayrı-ayrı şirkətlər tərəfindən COVID-19'a qarşı müxtəlif metodlarla vaksinlər hazırlanmağa başladı və daha sonra isə klinik mərhələyə tətbiq edilərkən ortada piyasada 5-6 deyəlim ki, növü tətbiq edilməyə başladı. Bunların da içərisindəki bizim ölkəmiz tərəfindən, dövlətimiz tərəfindən əsas bir dənə məsələyə qoyulmuşdu ki, ən effektli, ən güvənli, təhlükəsiz vaksinin əldə edilməsidir. Və bu baxımdan da zaman göstərdi ki, doğrudan da ölkəmiz zamanında ən doğru vaksin növünü seçmişdir. Yəni biz hansı vaksini seçmişik? Bu COVID CoronaVax, yəni vaksin seçilmişdir. Yəni bu ölmüş, daha öncə də bəhs etdim, viruslardan ibarətdir ki, bunların ən böyük avantajı indi zaman göstərir ki, mutasiyona məruz qalmış, əgər digər vaksinlər mutasiyona məruz qalmış COVID-19 üçün əgər ondan effektivliyi aşağı düşərsə, burada elə bir düşmə ehtimalı azdır və yaxud olursa da az ola bilir. Bir də bu Azərbaycanda milli vaksinlərin olmasının labüdlüyü gündəmə gəlmişdi. Ümumiyyətlə, mənim üçün maraqlıdır. Milli vaksinlər lazımdır mı bizə? Ehtiyac var mı yəni? Bilirsiniz, vaksin məsələsi başqa bir problemdir. Vaksinlər heç də dərman preparatı deyil. Verəsiniz ki, vücuda 3 gündən, 5 gündən, 6 gündən sonra vücuddan atılan. Yəni bu bir və hər hansı bir vaksin biolojik aktiv maddədir, vücuda verilir. Vücuda verilirsə, o vücudumuzun bütün o sistemlərini, immun sistemlərini hərəkətə keçirir və uzun müddət bu proses davam edə bilir, illərlə davam edə bilir və s. və s. Ona görə də dünya indi özəlliklə inkişaf etmiş ölkələr, diqqət etmiş olursunuzsa, hər birisi özünün milli vaksinini yaratmağa çalışır. Burada bir neçə əsas səbəblər var. Səbəblərdən birisi, təbii ki, hər kəs öz ölkəsini, öz insanlarını təmin etməyə çalışır. İkincisi, özləri istehsal edib öz vaksinlərinə inanmaq istəyirlər. Və üçüncüsü, və bazarda yəni vaksin olmaya da bilər. Sizin pulunuz da ola bilər, amma siz bu vaksini əldə etməyə bilərsiniz. Necə ki, bugün görürsünüz ki, dünyanın çox ölkələrində, yəni hər bir ölkə bu vaksini əldə edə bilmir. Ona görə də hər bir ölkə özünün milli vaksinini yaratmağa çalışır. Digər tərəfdən dünya dəyişmişdir. Böyük bir, deyəlim ki, həm iqtisadi, həm siyasi və s. digər mübarizələr gedir. Ona görə də artıq ölkələr də bir-birlərinin vaksinlərinə bəzən şübhə ilə də yanaşmağa çalışırlar. Ona görə də hər kəs öz vaksinini yaratmağa çalışır. Digər tərəfdən vaksin yaratmaq nə demək? Vaksin yaratmaq həmin ölkəni başqa ölkələrdən asılılığını ortadan qaldırmaqdır. Yəni bu bir eyni zamanda iqtisadi olaraq həmin ölkənin gəlir gətirməkdir. Çox bahalı bir vaksinlər əldə edilir, dışarıdan alınır. Əgər özün varsa, siz bunu almazsınız. Hər bir ölkə, deyəlim, Azərbaycan da daxil olmaqla hazırda ən azı 10-11-ə qədər vaksin alır ki, müxtəlif xəstəliklərə qarşı uşaqlarda, böyüklərdə, deyəlim ki, vaksinizasiya tədbirləri həyata keçirirlər. Əgər bunu siz ekonomik olaraq hesablamış olarsa, çox böyük bir paradır, böyük bir dəyərdir. Ona görə də, əgər bir ölkədə bir yatırım qoyularsa, həmin ölkə öz vaksinini istehsal etmiş olarsa, ola bilər ki, birinci il, ikinci bir balaca yatırım üçün para ayrılmışsa, daha sonraki illərdə həmin ölkə üçün eyni zamanda bu bir gəlir mənbəyi ola bilər. Gəlir mənbəyi olmasa belə, xaricdən almayaraq özü-özünü təmin etmiş olar. Digər tərəfdən isə çox nədir, güvənli və təhlükəsizliyi ola bilər. Eyni zamanda bunu ifadə edim ki, artıq ekologiyanın dəyişməsi, dünyanın qloballaşması, çevrə faktorlarının dəyişməsi, təbiətə müxtəlif müdaxilələr və s. və s. Gələcəkdə artıq sadəcə COVID-19 deyil, digər infeksiyonların da ortaya çıxmasına üçün böyük bir təhlükə yaradır.
Hazırda 300, belki hatta minlerle bazı müxtəlif infeksiyalar düşünülür ki, ola bilər ki, onlar da belli bir süre sonra növbəti pandemiyaların meydana gelmesine səbəb olsun. Ona göre de her bir ölkənin, mənə belə gəlir ki, indiki şəraitdə her bir ölkənin bir eğer hərbi güvənliyi varsa, ikinci güvənliyi onun sağlık güvənliyi olmalıdır. Sağlık güvənliyi olmayan yerde her şey problem yaşana bilər. Ama sağlık güvənliyini təşkil edən, ayrı-ayrı deyelim ki, xəstəxanalar, özel xəstəxanalar, yaxud da devlet xəstəxanalar deyildir. Bunu təşkil edən dövlətin kontrolunda, dövlətin tabeliyində olan elmi tədqiqat institutlarıdır. Bu elmi tədqiqat da institutları dünyanın her yerinde, Amerika'da, Avropada vs. dövlətin kontrolü altında ve dəstəyiyle çalışırlar ve gerekeni de yapmış olurlar. Ona göre de düşünürüm ki, bizim ülkemizde yani mütlaka ve mütlaka bu sahanın inkişaf ettirilmesi son derece önemli. Bu bir stratejik adım olmalıdır. Yani bu olmazsa olmayacaktır. Çünkü her an her hadise bir baş verebilir. Diğer taraftan ise böyle bir merkezlerin, böyle bir institutların olması devletin dediğim gibi milli təhlükəsizliyini yaratmış olur. Bakın, düşman bizim için ne oldu? Her cür yasak olmuş silahları bize karşı işletmiş oldu. İndi büyük devletler de olmasa, küçük devletler hansı olursa olsun gizli tutmuş olsalar da mütlaka özlerinin biyoloji silahlarını da hazırlayırlar. Ellerinde gizlətsələr de ellerinde nə bu biyoloji silahlar mövcud olabilir. Sabah düşman ne bilersen biyoloji silahını da işlədə bilər. Ona göre de böyle bir durumlarda her bir ülke ve aynı zamanda hemen ülkenin sağlık sistemi, səhiyyə sistemi bu işe hazır olmalıdır. Altını dizarak söylemek istedim ki, bu her anki bir xəstəxana, her anki bir yani bir özel xəstəxana səviyyəsində olacak şey değildi. Bu dövlət qurumlarında, dövlətin rəhbərliyi altında olan dövlətin yani təşkilatlarında institutları tərəfindən gerçəkləşə bilər. Baxın, bugün Kazakistan keçmiş Sovetlərdən olmuş olsa da bakın bugün Kazakistan aynı zamanda bu Çin'de istehsal olan COVID-19 virüsüne karşı vaksin hazırlıyor. Eyni inaktif vaksini hazırlamış olur. Sabah hem ölçüsü için hem de aynı zamanda tezahürat satabilir. Veya da ki Türkiye'de, hansı ki ben uzun iller orada çalıştım, orada da vaksinle bağlı çalışmalar olsa da o kadar da yüksek düzeyde yok idi. Sadece COVID-19'dan sonra devlet milli vaksinimiz olarak vaksinimiz olmalıdır diyerek hemen o şuar altında bayağı bir yani bu işi teşvik ettiler. Hazırda Türkiye'de en az 7-8 farklı laboratoriyada COVID-19'a karşı muhtelif vaksin növləri ne doğru çalışmalar intensif şekilde hayata geçirmektedir. Hatta bazı yerlerde ikinci, üçüncü faza doğru gelirler. Ona göre de yani biz de bir ölçü olarak mənə belə gəlir ki, bu işte bizim ölkəmizde potensial gerçekten mevcuttur. Ölkəmizin iqtisadiyyatı, ölkəmizdə gedən son inkişaf, dövlətin yani her bir sahəyə koyduğu bu kadar diyelim ki yatırımlar ve müharibədə özünün doğrulaması vesaire vesairesi bu sahəyə də mənə belə gəlir ki, bu sahənin de inkişaf etdirilməsi son derece mümkün olabilecek şeydir. Digər tərəfdən isə təbii ki gənclərimiz var, potensial insanlarımız vardır. Hansı ki bu biraz zaman tələb edər, onların hazırlanması vesaire üçün, ama çox bu işin uzun illər bu işin içərisində çalışan bir mütəxəssis olaraq bu işin Azərbaycanda gerçəkləşməsinin mümkün olmasının dərindən inananlardan biriyəm. Bəlkə də məni bu ölkəyə dəvət edilmənin başta səbəblərindən birisi ölkəmizdə vaksinə yönəlik tədqiqatların başlatılması və ileriye doğru onun istehsalına yönəliydi. Deməli düşünürsünüz ki, əgər milli vaksinimiz olsa bizim digər ölkələrdən asılılığımız azala bilər. Nəinki azala bilər, güvənərik. Özümüz öz vaksinimizə güvənərik, bilər ki, hansı şəkildə bu əldə edilmişdir, nə yapılmışdır, mütləqa güvənərik. Baxın, bunu təkrar altını zırmaq istəyirəm, indi çox ölkələr üçün vaksin mümkün deyildir, bəzilərini yetişdirə bilmirlər. Artıq proseslər bundan sonra bəlkə, əgər bu COVID biraz da davam etmiş olarsa, yəni bu vaksinə ola bilər ki, ikinci vaksinizasiya dünyada və yaxud da başqa ölkədə yetərli olmasın. Ola bilər elə gərəkər ki, üçüncü, dördüncü vaksinizasiya da aparıla bilər. Bəlli bir periodik olaraq, ola bilər ki, bəlli bir neçə aydan sonra və ya bəlli bir müddətdən sonra. Bu durumda ola bilər ki, bu vaksinlere ehtiyac daha da arta bilər. Ehtiyac artan yerdə artıq bu yəni elm tərəfini aşır, artıq bu biznesə çevrilə bilər. Biznesə çevrilən bir ortamda hansı ölkə bu işi nə qədər vicdanla yapmış olacaqdır? Sorular da ortaya çıkabilir.
Mütəxəssislər də söyləyirlər ki, maskadan istifadə etmək, ara məsafəsini qorumaq, əlləri tez-tez yumaq çox önəmlidir. Yəni belə olan halda biz başa düşürük ki, insanların üzərinə çox böyük məsuliyyət düşür. Bəzən insanlar bir maskanı bir həftə, 10 gün istifadə edirlər. Bəzən yuyub sonra ikinci dəfə taxırlar. Ümumiyyətlə buna istərdim münasibət bildirəsiz mütəxəssis kimi. Əslində bu maska məsələsinin lap əvvəlində çox-çox hər gün televizyonda dəfələrlə geniş məlumatlar verildi. Hətta bir maskanın növünə bağlı asıl olaraq ən qısa müddətdə yəni istifadə edilməsi, daha sonra atılması, yenisi ilə əvəz edilməsi söyləndi. Bu, yəni tələb olunan tələblərdir. Çünki niyə? Bir maskanı əgər uzun müddət tutmuş olarsınızsa, mütləqə siz nəfəs alırkən və s. və yaxud da ki, avtobusda və başqa bir yerdə gedirsinizsə, o zaman bu hava damcı yolu ilə olan digər infeksiyonlar da sizin maskanınızın üzərinə çökə bilər və eyni zamanda ola bilər ki, normal şəkildə maskasız olsaydınız, bəlkə də olmayar. Amma siz eyni maskanı çox daşıdığınız üçün ola bilər ki, həmin o müxtəlif infeksiyonlar maskanın üzərinə hopa bilər və siz onları qəbul edə bilərsiniz. Ona görə də maskanın qısa bir şəkildə, tələb olunan şəkildə yenisi ilə dəyişilməsi əlbəttə mütləqə zəruridir. Mütləqə zəruridir. Təkrar söyləmək istəyirəm. Əgər bir maska, deyəlim ki, zamanında dəyişilməzsə, sizin avtobusda, başqa bir yerdə olduğunuz şəraitdə bir öz tərəfinizdən olan bəzi infeksiyalar, bir də ki, dışarıdan olan bəzi infeksiyonlar da gəlib maskanın üzərinə hopa bilər. Və bu da əlavə olaraq sizin onları dəyişmədiyiniz üçün, uzun müddət tutduğunuz üçün həmin oradakı infeksiyonlarla sizin eyni zamanda bulaşma imkanınız da ola bilər. Ümumiyyətlə, maskalar qısa bir zamanda, yəni daha öncə də bu barədə geniş bəhs edilmişdi, dəyişdirilməlidir. Amma altını vurgulayaraq bunu cızmaq istəyirəm ki, nə qədər vaksinizasiya aparılsa da belə, kimsə düşünməsin ki, mən peyvənd oldum, artıq yəni bundan sonra mənə bir şey olmayacaqdır. Yəni, qətiyyən elə düşünməsinlər. İndi ortada bir həqiqət var. Həqiqət ondan ibarətdir ki, vaksinizasiya olan şəxslərin xəstəxanaya düşmə ehtimalları yox kimidir. Məsəl üçün, yaxınlarda Türkiyədə bu sahədə çalışmalar aparılmışdır. Hacettepe Üniversitesi tərəfindən göstərilmişdir ki, vaksinizasiya olan şəxslərin xəstəxanaya düşmə ehtimalı olmamışdır. Yəni, bu şəxslər vaksinizasiya olmaq o demək deyildir ki, siz, deyəlim ki, xəstələnməyəcəksiniz və s. Əslində, vaksinizasiya olan şəxslərin özləri üçün daha çox faydalıdır. Dediyim kimi, xəstəliyi keçirmiş olsa belə, o zaman onun reanimasiya şöbəsinə getməyə bilər. Xəstəliyi zəif şəkildə keçirə bilər. Amma onlar, vaksinizasiya olsa belə, onlar mütləqə COVID-19 viruslarını daşıya bilərlər. Özləri üçün də təhlükə olmasa, ətrafdakı insanlar üçün təhlükə ola bilərlər. Ona görə də, indiki zaman onu göstərir ki, vaksinizasiya olub-olmamasından və yaxud da COVID keçirib-keçirməməsindən asılı olmayaraq, maska bizim günlük həyatımız olmalıdır. Biz maskanı davamlı daşımalıyıq. İnanın ki, hər kəs bu maskanı davamlı olaraq daşımış olarsa, istifadə etmiş olarlarsa, heç ilərdə bu daha o sıx qapanmalara da gərək ehtiyac qalmaz. Çünki hər şey bu maska vasitəsilədir. Ona görə də məncə maskadan heç vaz keçməyəlim. Maska bizim COVID nə qədər var, bizim günlük həyatımız olacaqdır. COVID-də nə qədər var, nə zaman gedər, hələ böyük soru altındadır. Çünki aparılan tədqiqatlar göstərir ki, misal üçün, Cənubi Afrikada mutasiyona uğramış viruslar vaksinizasiya olmuş şəxslərdə heç də, deyəlim ki, ortadan qalxmır. Əksinə, onlar o şəxslərdə özlərini həmin o virusa qarşı meydana gəlmiş antitiniciliklərdən qorumağa çalışırlar. Yəni, virus özünü də qurtarmaq üçün vaksinizasiya olsa da özünü qurtarmağa çalışır. Yəni, bu mutasiyona məruz qalmış viruslar üçündür. Ona görə də bunların hepsi zaman göstərəcəkdir. Amma ortada bunun bir şərt var ki, tələb olan hijyenik qaydaları, məsafədir, maskadır, əl yuma və s. biz mütləqə bizim günlük həyatımız olmalıdır. Bunlardan əsla vaz keçməməliyik. Təşəkkür edirəm, minnətdaram studiyamıza gəldiniz, suallarımıza cavablandırdınız. Sağ olun, çox sağ olun. Təşəkkür edirəm, sağ olun. Beləliklə, biz ölkədə koronavirusla bağlı vəziyyəti təbibin tabiliyində olan Elmi Tədqiqat Tibbi Profilaktika İnstitutunun direktoru, tibb elmləri doktoru, professor Adil Allahverdiyevlə birlikdə müzakirə etdik. Sağ olun.